Salam mənim dostlarım. Hello my friends. Bu iki dərsimiz artıq 6-cı dərsdir. 5 dərsi biz geridə bıraxdıq. Bugün biz nəyi öyrənəcəyik? Keçən dərslərdə öyrəndiyimiz kimi, məsəl üçün, yəni orada deyirdi ki, məsəl üçün, I go to work. Mən yəni işə gedirəm. She goes to school. O məktəbə gedir. He goes to work. Yəni o işə gedir bu qaydada. Bugün biz nəyi öyrənəcəyik artıq? Yəni inkarı. Məsəl üçün, burada mən tam yəni açıq yəni yazmışam, yəni sizlərə bunu izah edəcəm ki, yəni daha siz yəni bunu mükəmməl biləsiniz. Məsəl üçün, I don't watch this channel every day. Yəni, mən bu kanala hər gün baxmıram. Gördüyünüz kimi, burada artıq biz inkar edirik ki, yəni hər gün baxmıram yəni bu kanala. Əgər biz desəydik ki, burada I watch this channel every day, yəni mən bu kanala hər gün baxıram. Artıq biz inkarda don't, yəni I don't watch this channel every day. Yəni bu kanala mən hər gün baxmıram. Artıq biz inkar edirik. Məsəl üçün, I don't live in America. Yəni mən Amerikada yaşamıram. I live in Azerbaycan. Məsəl üçün, mən Azerbaycanda yaşayıram. Yəni bu artıq inkar edir ki, mən Amerikada yaşamıram. You don't understand it. Sən bunu başa düşmürsün. Gördüyünüz kimi artıq biz burada inkar edirik. You understand it. Sən bunu başa düşürsən, əyibə qayda dedisə, əgər biz desək ki, you don't understand it, sən bunu başa düşmürsün. Artıq biz bunu nə edirik, inkar edirik ki, sən başa düşmürsən bunu, bu qayda. They don't see him, onlar onu görmürlər. Gördüyünüz kimi, burada da artıq biz inkarı bildirdik. İndi gəlirik she-yə, he-yə. She doesn't go to school, o məktəbə getmir. Keçən dərslərdə biz öyrənmişdik ki, məsəl üçün, he goes to work, she goes to school. Artıq biz burada nə edirik? Yəni, inkarı bildiririk. She doesn't go to school, o məktəbə getmir. He doesn't go to work, o işə getmir. Artıq biz inkarı yəni bildiririk. Məsəl üçün, bəziləri sual verir ki, bəs e şəkilçisi haradadır? Yəni, he-də, she-də, bəs e şəkilçisi yəni, olurdu. Uş özünüzü çaşdırmayın, həmən E şəkilçi artıq gördüyünüz kimi does, yəni does-a gəlib çıxır. Ona görə də biz orada deyirik ki, doesn't go to work. Bu qaydada. I don't work, mən işləmirəm. Əgər desəm ki, I work, yəni mən işləyirəm, artıq mən inkar edirəm ki, mən işləmirəm. Ona görə də I don't work, mən işləmirəm. I don't like this place, mən bu yeri sevmirəm. Gördüyünüz kimi artıq inkar etdik. Əgər desəydim ki, I like this place, mən bu yeri sevirəm. Mənə lazımdır ki, inkar edim ki, həqiqətən də xoşlamıram bu yeri. Ona görə də I don't like this place. Yəni, mən bu yeri sevmirəm, bu qaydada. She doesn't teach English. O, ingiliscə öyrətmir. İnkar etdik. He doesn't live in New York. O, New Yorkda yaşamır. Məsələn, üçün deyirsən ki, o New Yorkda yaşamır, o Azərbaycanda yaşayır. O qaydada deyirsiniz ki, he doesn't live in New York. He lives in Məsəl üçün, Azərbaycan. Yəni, o Azərbaycanda yaşayır bu qaydada. Məsəl üçün, I don't live in America. Mən Amerikada yaşamıram. He doesn't like this game. O, bu oyunu xoşlamır. Məsəl üçün, oynayırsınız dostlarınızdan kimlərsə. Məsəl üçün, sən öz dostunla əgər haqqından söhbət gedirsə, deyirsən ki, he doesn't like this game, məsəl üçün. Yəni, o xoşlamır bu oyunu. Yəni, oyunu dəyişək bu qaydada. I don't play the piano. Mən piano ifa etmirəm. Gördüyünüz kimi bir də artıq biz yenə inkar etdik ki, oynamır. She doesn't go to work every day. Artıq yenə inkar edirik. Hər gün işə getmir. O, hər gün işə getmir. İnkar edirik. Əgər desək ki, she goes to work every day, o, hər gün işə gelir olacaqdı. Artıq bizə burada nə lazım? İnkar etməyə ki, she doesn't go to work every day. Yəni, o, hər gün işə getmir bu qaydada. I don't buy newspapers or magazines. Mən qazet və jurnal satın almıram. Yəni, mağazından almıram. I read them online. Yəni, bunu özümdən dedim. Yəni, mən onları online-dan oxuyuram bu qaydada. It doesn't interest me. Bu, mənə maraqlandırmır. Yəni, bu, mənə maraqlı deyil bu qaydada. He doesn't speak English. O, ingiliscə danışmır. Gördüyünüz kimi, artıq biz inkar edirik ki, o, ingiliscə, yəni, ingilis dilində danışmır. Yəni, bacarmır. She doesn't like her job. Yəni, o, yəni, öz işini sevmir bu qaydada. Yəni, bir dənə yoxlayaq dərsimizi. İngilis dilində deyəcək ki, daha siz İngilis diliniz mükəmməl olsun.
I don't watch this channel every day. I don't live in America. You don't understand it. They don't see him. She doesn't go to school. He doesn't go to work. I don't work. I don't like this place. She doesn't teach English. He doesn't live in New York. I don't live in America. He doesn't like this game. I don't play the piano. She doesn't go to work every day. I don't buy newspapers or magazines. It doesn't interest me. He doesn't speak English. She doesn't like her job. Bugünkü dersimiz artık yekundu. Kanalımızı beğenip abone olmayı unutmayın. Görüşürüz tezlikle.